Yuxarı orqanlara şikayət etmişəm. Elşən Rüstəmovun qardaşı və müvəbbət müəllimin bacısı oğlu məni ölümlə hədələyir. Bununla bağlı mühafizə orqanlarına şikayət etsəm də heç bir tədbir görməyiblər. Bizim həyatımız təhlükədədir. Ağdam rayon sakini İbayev Səxavət, rayon məşğulluq idarəsinin rəisi Elşən Rüstəmovun ondan rüşvət aldığını və onu aldatdığını iddia edir. Ağdam sakini bununla bağlı çoxsaylı yüksək qurumlara müraciət etsə də probleminin həll olunmadığını, əvəzində isə şikayətçi olduğu məmurların yaxın qohumları tərəfindən təhdid edildiyini bildirir. Cənab Prezident, mən İbayev Səxavət, Ağdam rayonu 4 yol 1 qəsəbəsində məskunlaşmışam. Mənim sizə müraciətim Ağdam Məşğulluq İdarəsi ilə bağlıdır. İdarənin müdürü Elşən Rüstəmov və mavini müvəbbət müəllim 3 ildir məndən rüşvət alıb başımı oynatırlar. Bununla bağlı Ağdam məmurlarının hamısının xəbəri var, amma heç bir tədbir görməyiblər. Əksinə arxasında dayanıblar. Elşən Rüstəmov öz dili ilə dedi ki, icra hakimiyyətinin başçısı Vaqif Həsənov mənlə tələbə yoldaşıdır, mən heç kimdən qorxmuram. Get kimə şikayət edirsən, et. Yuxarı orqanlara şikayət etmişəm. Elşən Rüstəmovun qardaşı və müvəbbət müəllimin bacısı oğlu məni ölümlə hədələyir. Bununla bağlı mühafizə orqanlarına şikayət etsəm də heç bir tədbir görməyiblər. Bizim həyatımız təhlükədədir. Cənab Prezident, sizdən xahiş edirəm, Xarici İşlər Nazirimizə göstəriş verəsiniz, ölkədən çıxmağımıza bizə köməklik etsin. Əks halda aləvi olaraq benzin töküb özümüzü yandıracaq. Bizi bu həddə gətirib çatdıran Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənovun bu rüşvətxor məmurların arxasında durmasıdır. Dəfələrlə müraciət etsəm də bizə hədə qorxu gəliblər. Bu haqda da mənim əlimdə faktlar var. Xahiş edirəm, bizə köməklik edəsiniz.